Neftin dünya bazar qiymətləri bu il üçün Azərbaycanın dövlət büdcəsinin gəlirləri baxımından əlverişlidir. Bunu iqtisadçı ekspert Pərviz Heydarov deyib. Ekspert bildirib ki, ilin başa çatmasına 3 aydan çox vaxt qalmasına baxmayaraq, proseslər göstərir ki, ilin sonuna dək də neftin dünya bazar qiymətlərinin səviyyəsi bizim üçün sərfəli həddə qalmaqda davam edəcək. Növbəti ilin dövlət büdcəsi layihəsində də neftin dünya bazar qiymətlərinin səviyyəsinin 55-60 dolları həddində götürülməsi lap sevindirici oldu. O mənada ki, bu qiymət cari ildəkindən 5 dollar aşağıdır. Bu il sözü gedən qiymət səviyyəsi 60 dollar götürülmüşdü. Dünya bazarlarında faktiki hədd isə demək olar həmişə bundan yuxarı olub. Belə ki, ilin birinci yarısında Azərbaycan neftinin dünya bazar qiymətlərinin orta səviyyəsi 65 ABŞ dolları həddində qeydə alınıb. Növbəti il ərzində, yəni 2020-ci ildə isə qiymət heç də bundan aşağı olmayacaq. Odur ki, növbəti ilin büdcə layihəsində söz gedən həddin cari ildəkindən bir az da aşağı səviyyədə götürülməsi olduqca müsbət yanaşmadır, mövqedir. Və bu cari ilin başlanğıcından etibarən həyata keçirilməyə başlanılan geniş miqyaslı sosial paketin icrasının gələn ildə uğurla davam etdiriləcəyinə əlavə zəmanət deməkdir.